Amerika Birleşmiş Ştatlarının New York şəhəri isə dünyanın fərqli mövqeyli rəhbərlərini üz-üzə gətirdi. BMT Baş Assambleyasında İran prezidentinin çıxışı da yadda qalan olub. Okeanın otayından Rita Ömərovanın reportajı. İran Prezidenti Həsən Ruhani BMT Baş Assambleyasında mətbuat nümayəndələrinin qarşısına çıxıb və ölkəsinə qarşı Qərbin tətbiq etdiyi sanksiyaları tənqid edib. O, indiyədək altılıq ölkələri ilə aparılan danışıqlarda əhəmiyyətli irəliləyiş olmadığını və noyabrın 24-nə kimi təyin edilən son tarixin yaxınlaşdığı bir ərəfədə danışıqların sürətləndirilməsini təklif edib. İrana qarşı tətbiq edilən sanksiyalar heç bir nəticə vermir. BMT və Avropa Birliyi tərəfindən tətbiq edilən sanksiyalar aradan qaldırılmalıdır. Sanksiyalar heç vaxt əməli alət olmayıb. İstənilən razılaşma onların ləğvini nəzərdə tutmalıdır. Sanksiyalar Tehranı nüvə proqramından əl çəkməyə məcbur edə bilməz və İran nüvə proqramının dayandırılmasına dair tələblərlə heç vaxt razılaşmayacaq. Ruhani bildirib ki, İran ümidli olsa da razılığın əldə olunması üçün ciddi iradə mövcud deyil. İran Prezidenti Birləşmiş Ştatların bölgədə həyata keçirdiyi hərbi əməliyyatları da münasibət bildirib. Amerika Birləşmiş Ştatlarının Suriyaya indirdiyi hava zərbələrinin qeyri qanuni olduğunu bildirib. Çünki həmin zərbələrin Suriya hökuməti ilə razılaşdırılmadığını deyib.